Salam əziz izləyicilər, hər vaxt xoş olsun. Yenidən sizə salamlayıram. Baxa bilərsiniz, anqardım malıdır. Quş yemir, sarça yemir, sudan qorxmur. Baxa bilərsiniz. Bütün panellərdir. 2 metrənin 33 santiyadır panellər. Çox səliqəli. Bu da ki, dekorativdir. Bu tam dekorativ gedir. 3D rənglənməli görürsünüz. 3D rənglənməsidir. Şəbəkədir. Kolonovası şəbəkədir. Yukarıda şirma şıxlardır. Yukarı tamamlama karnızı. Salda bütün alan karnızdır. Yani orada müştərilər deyir ki, sudan yok, sudan, şaxtadan, nə müştəyirəm, heç bir qorxusu yoxdur. Nə su təsir eləyir, nə şaxta, nə qar. Daş tekstur burasıdır. Takıldısın görürsünüz. Necə takıldır. Boyadakı parlaq boya üstündən. Parlaq boya vurandan sonra 10 il, 12 il dəymədən, yəni vurduğumuz evlər var. Yanmağına tam zəmanət verir, yanmır. Pəncərə kənarlarıdır. Boyadakı görürsünüz boyaya, baxın boya. Boya yanır, sopsanın boyasıdır. Həqiqətən parlaqdır. Nəmişdik bilə oturun üstünə. İstədiyiniz vaxtı, istədiyiniz zamanda yuya bilərsiniz. Baxa bilərsiniz. Həqiqətən də çox. Anqardın malıdır. Zavod malıdır, yəni sex malı deyil. Malları da tam qarantinə aparıb evlərə istifadə edə bilərsiniz. Razı qalarsınız inşallah.